1999-cu il dekabrın 28-də Azərbaycan Respublikasının Mətbuat və İnformasiya Nazirliyi tərəfindən yayım lisenziyası əldə edən Lider televiziyasının ilk efir günü 2000-ci il sentyabrın 1-nə təsadüf edir. Kanal ilk verilişini də elə canlı yayımlayıb. Lider TV-nin ilk yayım həyəcanı uzaqlarda qalıb, çünki həmin əlamətlər tarixdən nə az, nə çox, düz 20 il keçir. 20 ildir ki, Lizer televiziyası fəaliyyət göstərir. Əslində, tezdən oyan proqramının adı ilə təxminən 20 ilə bağlıdır. Çünki 20 ilə yaxındır ki, tezdən oyan proqramı hər zaman olub müxtəlif aparıcıların təqdimatında. Bu ildə bu misiyanı biz öz üzərimizə götürmüşük və layiqincə yerinə yetiririksə nə xoş bizə. Təbii ki, bütün Lizer işçiləri və Lizerin tamaşaçılarını təbrik edirik. Mən də öz növbəmdə, ümumilikdə hər birimiz öz növbəmizdə bütün liderçiləri və Lider telekanalının daimi izləyicilərini təbrik edirik və buradan sevgilərimizi, hörmətlərimizi çatdırırıq. Yaxşı ki, varsınız. Lider televiziya və radio şirkətinin nəzdində fəaliyyət göstərən telekanalın əsas meyarı özəl, peşəkar və rəngarəng proqramların hazırlanması olub. 30 avqust 2001-ci ildən telekanal dünya teleməkanına daxil olaraq dünyaya yayımlamağa başlayıb. Lider televiziyası bu günləri o 20 illik yubileyini qeyd edir. Bu mənim üçün belə iki qat bayramdır. Çünki Lider televiziyasının fəaliyyətə başladığı ilk gündən mən bu kollektivdə çalışıram və bu lider addım-addım zirvələrə doğru addımlayırdı. O canlı şahidiyəm bütün liderin inkişafının, liderin o ölkə məkanında xüsusi özəl yer tutmasının, bunların hamısını mən canlı şahid olmuşam. Yəni lider efir məkanına daxil olanda elə öz ilk gündən öz əks-səda doğurdu. Böyük layihələr həyata keçirdi, ilklərə imza atdı. Yəni böyük bir kollektiv yaratdı. Məsələn, hal-hazırda ölkənin efir məkanında fəaliyyət görən telekanallarımızda, media sahəsində, sonra dövlət qurumlarının mətbuat xidmətlərində çalışan əməkdaşlarımızın böyük əksəriyyəti lider məktəbini keçən əməkdaşlar olub, jurnalistlərimiz olub. Hamısının yəncələrlər liderə bir töhfə veriblər. Artıq Lizer televiziyasına mən 2013-cü ildə gəlmişdim, tələbə idim. Artıq böyük bir zaman keçir, baxıram. Böyük bir 8 ildə artıq mən Lizer televiziyasında çalışıram. Bilirsiniz, Lizer televiziyası həmişə gənclərə böyük bir məktəb olub. Açıq qapı edib, özünə gənclərinin üzərinə açıb qapısını və çox xoşdur ki, bugün hansı kanala baxsaq Lizer televiziyasının yetirməsini görürük. Elə sən özün də Lizer televiziyasında çalışmısan. Ona görə də Lizer televiziyasının köhnəsi, işçilərinin köhnəsi təzəsi yoxdur. Hər baxırıq liderçiləri görürük və bizim üçün çox əlamətdar bir gündür. Artıq 20 yaşımızı qeyd edirik. 20 yaş əslində az bir müddət deyil, bir gəncin yaşına çatacaq qədər olan bir yaşdır. Ona görə də çox gözəl layihələr arzu edirəm televiziyamıza. Bu uğurlar, nailiyyətlər, gözəl layihələri ilə yenə də tamaşaçılarımızı sevindirək və bu uğur arzu edirəm hər bir kəsə. Lider televiziyasını 20 illiyi münasibəti ilə təbrik edirəm və nə xoş mənə ki, mən də Lider ailəsinin bir üzvüyəm. Və Lider televiziyası həqiqətən bir məktəbdir. Mənim kimi bir neçə məkdaşlar Lider televiziyasına yeni gələndə onlar təcrübəsiz olaraq gəliblər və burada dərs keçiblər. Biz Lider televiziyasından çox şey öyrənmişik və buna görə həmişə öz telekanalımıza təşəkkür etməliyik və buranın çox gözəl kollektivi var. Həqiqətən burada çox xoş ab-hava var, kollektiv doğmadır və Lider televiziyasına daha neçə yubileylər arzu edirəm. Doğma kanalımızı 20 yaşı münasibəti ilə təbrik edirəm. Nə xoş mənə ki, mən deyil, Lider ailəsinin bir üzvüyəm. Artıq 2 ildən artıq bir müddət ki, bu kanalda çalışıram və mən də bütün kanal işçilərini, necə də əməkdaşlarımızı təbrik edirəm. İnşallah daha gözəl günlərə. Lider televiziyası bir analitik araşdırma mərkəzidir. Səda, Həftə, Sədadan sonra Panorama, Status, Səda Xəbər, Vətənim Azərbaycan proqramı ilə ölkədə və dünyada baş verən bütün siyasi hadisələr təhlil olunaraq tamaşaçıya çatdırılır. Səda səhər gələcəyə doğru xoş ovqat kimi əyləncəli verilişlərlə tamaşaçının sevgisini qazana bilib. Bilmədən anında cahillik şəkildə sizə xəbər çatdırıb, elinizin
Bu da sübutu Lider Televiziyası dünyada ve Azerbaycan'da baş veren en son haberleri siz tamaşaçılarına çatdırır. 1 iyun 2020-ci ildə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin Radio Televiziya Yayımı və Peyk Rabitəsi İstehsalat Birliyi Lider Televiziya və Radio Şirkətinin müflis elan edilməsi barədə iddia qaldırıb. 16 iyun 2020-ci il tarixində iddia təmin edilib və telekanal radionun tabi olduğu şirkət müflis elan edilib. Bütün yaranmış çətinliklərə baxmayaraq Lider Televiziyası öz fəaliyyətini davam etdirib. Biz də Səs Televiziyası olaraq Lider ailəsinin 20 illik yubileyi münasibətilə ürəkdən təbrik edirik. Kəmalə Təyyarqızı, Orxan Hacızadə, Səs TV.